Rəşad müəllim, bir digər maraqlı məsələ bundandır ki, bundan ibarətdir ki, Ermənistanın ənənəvi bir belə deyək, davranışı var. Yəni bu qədər bir yaxınlaşmanın olduğu bir ərəfədə hər hansı bir bəhanə ilə məsələni biraz ubadırlar, bəli, yubadırlar, uzadırlar və s. bəyanatlarla falandan, yəni çıxışlarla məsələni biraz yubadırlar. Yəni bunları biz artıq öyrəşmişik, alışmışıq, Ermənistana xas olan bir xüsusiyyətdir. Yəni bu da eyni zamanda növbəti bir haldır. Siz bunu necə qiymətləndirirsiniz? Yəni artıq delimitasiya məsələsində də bunu görmüş oluruq. Ermənistan hələ 20-ci ilin 10 noyabr bəyannaməsində əksini tapan öhdəliyi yerinə yetirməyib. Sonuncu müddəyə hələ bu günə qədər kağız üzərindədir. Vaxtaşırı bu barədə müzakirələr açılır. Hətta mən qoruyacağam deyə bu yolu və s. bu kimi iddialar irəli sürür Paşinyan, amma faktiki yol açılmayıb. Hələ ki, yolun bərpası istiqamətində bir addım yoxdur. Həm Azərbaycan, həm Türkiyə tərəf Zəngəzur istiqamətindən, Zəngəzur dəhlizi ilə bağlı sürətli iş aparır. Ermənistan isə 42 kilometrlik bu zolağın yenidən qurulması, bərpası istiqamətində addım belə atmayıb. Belə olan təqdirdə Ermənistanın mövqeyi bəllidir. Bayaq da qeyd olunduğu kimi, Strasburqda anti-Azərbaycan mövqeyinin ifadə olunması az sayılı deputatlar hesabına da olsa, Ermənistanına, revanşistlərə, elə Ermənistan rəhbərliyinə stimul verən bir addım oldu, bir qərar oldu. Ermənistan rəhbərliyi hesab edir ki, bu növbətçi bəyanatlarla prosesi maksimum uzatmaq olar. Bu dalğanın növbəti mərhələsi gələ bilər. Azərbaycana hansısa bir təzyiqlər edilə bilər ki, son nəticədə Ermənistanın arzuladığı hansısa bir anlaşma imzalana bilər. İndiki şərtlər daxilində deyil, Ermənistan necə ki xəyal eləyir, hansısa bir formada Qarabağ ermənilərinə təhlükəsizlik bir dırnaq arası qayıdış və s. bu kimi iddialar və beynəlxalq təminat çərçivəsində bu qayıdışın təmin olunması, indiki halda Azərbaycan rəhbərliyi elan edir ki, qayıtmaq istəyən ermənilərə hər hansı problem yoxdur. Buyursun, Azərbaycan vətəndaşı olaraq bu ölkənin ərazisində yaşaya bilərlər. Hətta MSK rəhbərliyi bildirdi ki, ermənilər də Azərbaycan vətəndaşı olaraq 7 fevral seçkilərində iştirak edə bilərlər. Hər hansı bir maneə yoxdur. Hətta səs vermə hüquqları belə ermənilərə tanınır, Azərbaycan vətəndaşı olan şəxslərə. Belə olan təqdirdə Azərbaycan nə istəyir, Azərbaycandan nə istəyirlər? Heç şübhəsiz ki, Azərbaycanın zəfəri bunlara, bunlar üçün qəbul olunmazdı və cilovu öz əlində olmayan, siyasi iradə sahibi olmayan Ermənistan rəhbərliyi də bugün sadəcə fürsət qazanmaq üçün vaxtı uzadır. Yəni, başqa bir təmanlı yoxdur. Əslində, sərhəd komissiyalarının görüşünə hər hansı bir əngəl yox idi. Amma bu ərəfədə ortaya atıldı ki, Azərbaycana yeni mina xəritələri təqdim edə bilərik. Yaxşı, bu vaxta qədər bildirirdilər ki, biz mina xəritələrinin hamılığını Azərbaycana təqdim eləmişik. Deməli, bir cinayət törədildi. Beynəlxalq skandala səbəb ola biləcək bir etiraf idi bu. Amma bu etirafın ardınca kim düşdü? Azərbaycandan başqa kimsə Azərbaycanın səsinə səs verdi mi? Əksinə Azərbaycanı susladılar. Bu komissiyaların birgə toplantısının hər hansı bir belə çıxır ki, Ermənistan üçün mənası qalmır. Çünki komissiyaların toplantısında masaya qoyula bilər ki, Azərbaycanın 8 kəndi hələ də işğal altındadır. O kəndlərin azadlığı istiqamətində addım atın. Ermənistan rəhbərliyi bundan da yan keçməyə çalışır. Gah iddia edir ki, Azərbaycanın Ermənistanın Gürcistana gedən magistralı nəzarətə düşəcək. Gah bildirir ki, İrana gedən magistral Kərkinin qayıdışı ilə Azərbaycanın nəzarəti altına düşəcək. Əgər Azərbaycan və Ermənistan bundan sonra müharibə etmək barədə əminliklə mövqe ifadə edirlərsə, Ermənistan səmimidirsə öz mövqeyində, bundan sonra nə ehtiyac var ki, hər hansı bir başqa şübhələrə düşmək? Deməli, Ermənistanın özü səmimi deyil bu mövqelərində və ona görə də davamlı şəkildə gəl filan çərçivə sənədini də imzalayaq, gəl hansı bir paktı imzalayaq, qoşunları geri çəkək kimi əcaib, qəraib və heç bir ciddi argumentlərə söykənməyən təkliflər irəli sürür. Aynen.